9,5 ballıq seismik zonada 1976-cı ildə inşa edilmiş köhnə texnologiya ilə işləyən Metsamor Atom Elektrik Stansiyası Azərbaycan, Türkiyə, Ermənistan və bütün region üçün böyük nüvə təhlükəsi yaradır. Azərbaycan Vətəndaş Cəmiyyəti təmsilçiləri Metsamor Atom Elektrik Stansiyası ilə bağlı nüvə enerji samitinin rəhbərliyinə açıq məktub ünvanlayıb. Qeyd edilir ki, Ermənistan hakimiyyətinin bu atom elektrik stansiyası ilə əlaqədar məsuliyyətsiz davranışları, dünya ictimaiyyətini aldatmağa hesablanan yalan hesabatları bölgənin növbəti Çernobil və Fukushima qəzalarının təkrarlanmasına doğru aparır. Hər keçən gün bu risk daha da böyüyür. Metsamor atom elektrik stansiyasını istismardan çıxarmaq əvəzinə Ermənistan hakimiyyəti hər dəfə onun ömrünü süni şəkildə uzatmağa çalışır. Atom elektrik stansiyasının maye tullantıları trans Sərhəd çayı olan Araz çayına axıdılır. Bu stansiya su qıtlığı olan ərazidə yerləşir. Köhnələn reaktorun soyutma üçün su dərinlikləri quyulardan götürülür. Zəlzələlər zamanı yeraltı suların səviyyəsinin və axınların istiqamətinin dəyişməsi mümkündür. Bu isə soyutma sisteminin etibarsızlığını aydın nümayiş etdirir deyə məktubda vurğulanır.